Ermənistanın baş naziri Nikol Paşinyan ABŞ-a səfərə hazırlaşır. O, sentyabrın 22-sində ABŞ-ın Los Angeles şəhərində ermənilər qarşısında çıxış etməyi planlaşdırır. Los Angeles Yerevandan sonra bəlkə də ermənilərin ən çox olduğu şəhərlərdən biridir. Aydındır ki, görüşə Kaliforniyanın digər şəhərlərində yaşayan ermənilər də qatılacaq. Bunun üçün artıq hazırlıq işlərinə başlanılıb. Paşinyanın ABŞ-dakı ermənilərlə görüşünün məqsədi nədir? Oxaz xəbər verir ki, bu məsələni politoloq Elxan Şahinoğlu şərh edib. Birincisi, Paşinyana Ermənistanda nə isə dəyişmək üçün pul lazımdır. Beynəlxalq maliyyə təşkilatları və böyük dövlətlər Paşinyana bu bir ildə pul vermədilər. Ona görə də Paşinyanın yeganə ümidi varlı erməni diasporunun üzvləridir. Paşinyan Los Angeles-dakı çıxışında açıq pul dilənməsə də, erməni diasporunun ABŞ-dakı nümayəndələri ilə qapalı görüşlərində bu mövzudan yan keçməyəcək. Ermənistandan keçmiş prezidenti Robert Kaçaryan və Serj Sarkisyan xaricdə pulu, əsasən doğulduqları və separatçılığa başladıqları Dağlıq Qarabağın ehtiyacları üçün istəyirdilər. Paşinyanın belə bir dərdi yoxdur, tam əksinə. Qarabağ separatçıları onun ixtilaf içində olduğu müddətdə onun Dağlıq Qarabağ üçün xüsusi olaraq maliyyə toplamağa marağı yoxdur. Maliyyə Paşinyana Ermənistan üçün lazımdır. Ekspertin fikrincə, bundan başqa Paşinyanın Los Angeles-dakı ermənilər qarşısında çıxışının əsas tezisləri üzərində düşünməyə dəyər. Paşinyanın bir illik hakimiyyəti göstərdi ki, onun söz ehtiyatı bol deyil. Müxalifətdəykən Serj Sarkisyanı yıxmaq üçün dağıdıcı şüarları diqqəti cəlb edirdi. Ancaq o, hakimiyyətə gəldikdən sonra böyük kütlə qarşısında çıxışlarında çətinlik çəkir. Çünki verilən vədləri yerinə yetirmək lazımdır. Onun Xankəndindəki 2050-ci ilə hədəflənmiş çıxışı isə ermənilər arasında məsəkiyə səbəb olub. Mümkündür ki, Paşinyan Los Angeles-dakı çıxışında Tehranda və Xankəndində ermənilər qarşısındakı tezisləri təkrarlasın. Üçüncüsü, Paşinyanın Los Angeles-dakı çıxışı zamanı Tehrandakı təxribatın təkrarlanması ehtimalı var. Paşinyan Tehranda çıxış edərkən İran erməniləri Qarabağ Ermənistanındır şüarını qaldırmışdılar. Erməni ermənidir, istəyir İranda olsun, istər ABŞ-da. Ona görə sentyabrın 22-sində Azərbaycan Xarici İşlər Nazirliyi və onun Los Angeles-dakı konsulluğu da hazırlaşmalıdır. Qabaqlayıcı addımlar haqqında düşünməyə ehtiyac var. Sonrakı bəyanatların onsuz da xeyri yoxdur. Daşa dəyib qayıdır.